Salamlar. Sizləri dərsimizdə xoş gördük. Bugün belə bir möhtəşəm sualla qarşınızdayıq. Suala iki həll üsulu yazacağım. Çox xoşum gəldi bu suala. Buradan Elxan müəllimə təşəkkür edirəm. Bunu qrupa göndərmişdi. Deməli, nə ağlıma gəldi? Bunları bir hərfləndirək və kəsirlərdən qaçmaq üçün A-dəyə mən 2 A desəm, D-sə-yə mən 2 B desəm, deməli, bu düzbucaqlı trapesiyada üst oturacaq olur. A üstə gəl B. Yəni, gətirib burada qoysaq, 2B isə bərabərdir. 2A üstə gəl 2B-dən. Tapırıq ki, B isə bərabərdir A üstə gəl B. İndi bundan sonrası təbii ki, maraqlıdır. Deməli, mən neynirəm? Bu trapesiyanı birinci bərabər yanlı trapesiyaya tamamlayıram. Və bərabər yanlı trapesiyaya tamamlayanda çox maraqlı bir fakt alınır. Biz bunu bərabər yanlı trapesiyaya tamamladıq. Yəni, burada 2B-dir. Amma bura A plus B deyil. Yəni, ortada bir paraleloqram yoxdur. Yəni, mən bunu belə qurmalıyam əslində. İndi bunu planşetdə çəkdiyimizə görə belə görünür. Bax, burada olur. Tutaq ki, bir Y desək. Burada olur 2B. Bax, bura alfadırsa, burada olur alfa. İndi, nə edəcəm? Baxın, bu B-dən çəkilən nədir? B-dən çəkilən bərabər yanlı üç bucaqda hündürlüyüdür. Körbucaq təpəsindən çəkilən hündürlüyüdür. Axı, biz bunu bir dəfə də kopyalasaq və bura bir dənə fikir verin. Baxın, bura nə idi? Bura A üstə gəli B idi. Mən buradan hündürlüyü çəksəm, baxın, bura da A üstə gəli B olur və alt 2 A olduğuna görə buraya qalır A minus B. Burada nə idi? 2 dənə B idi. Deməli, baxın, bu şəkilin kopyası burada da var. Ona görə bu YA nə olur bizdə? Baxın, fikir verin. Olur A minus B. Bu bizim olur bərabər yanlı trapesiyamız. İndi baxıram, görürəm ki, mən bu A minus B-nin üstünə 2B gəlsəm, A plus B-ni verir. Ona görə burada qırağda bir bərabər yanlı üç bucaq qururam. Baxın, burada bir bərabər yanlı üç bucaq qururam. Burada bir F desək, buranı da 2B götürürəm. Baxın, bu bərabər yanlı üst bucaqdır. İndi əslində sual həll olundu. Bax, fikir verin, bura nə qədərdir? A üstə gəl B. Bura nə qədərdir? A üstə gəl B. Yəni, şəkilimiz oxşamasa da F, B, S, A qarşı tərəfləri paralel və bərabər olduğuna görə olur paraleloqram. Onda onun qarşı bucaqları nə idi? Eyni idi. İndi fikir verin, bu necə üst bucaqdır? Bərabər yanlı. Onda oturacağı bitki bucaqları bərabər idi. Bir xarici bucaq, onun qonşu olmayan iki daxil bucağın cəmi idi. Ona görə bura nə qədər olurdu? 70. Onda deməli, bu alfadan olacaq 70 dərəcə. Bu bir üsul. İkinci üsula keçid edək. İkinci üsulda yenidən adlandıraq buranı. A plus B. Bura nə idi? 2 A götürək. Buranı da 2 B götürək. Burada təbii ki, 35 dərəcədir. Yəni, çarpazlıqdan. İndi mən nə edirəm? Bunu yenidən burada bir üç bucağa bayaqçı qayda ilə tamamlayıram. Baxın, buradan gətirirəm, tamamlayıram. Amma necə tamamlayıram? Burası 2B-dirsə, burası da 2B götürürəm ki, burada bir Y nöqtəsi deyək. S, D, Y bərabər yanlı üç bucaq olmaq şərti ilə mən bunu qururam. İndi burada çox gözəl bir qayda alınır. Baxın, 2A üstə gəl 2B-nin yarısı yuxarıda var. A plus B var. Yəni, orta xətti xatırladır üç bucaqda. Ona görə mən bunu üç bucağa tamamlasam, burada bir K desəm, A, K, Y bir üç bucaqdır. Yenə, bu xəttin düz getməyinə bir az fikir verin. Düz getməlidir. Baxın belə. Deməli, A, K, Y bir üç bucaqdır. Və düz bucaqlı üç bucaqdır. Düz bucaqlı üç bucaqda bir katetin orta xətti çəkilib. Bax, fikir verin, 2A üstə 2B-nin orta xətti çəkilib. Baxın, buranın orta xətti çəkilib. Orta xətti bəsi nə idi? İki tərəfin orta nöqtəsini birləşdirən parça idi. Onda bir katet AK-dır, digəri isə hipotenuzdur. Onda AC hipotenuzun orta nöqtəsini birləşdirir. Yəni, bununla bu nə olur? Bərabər olur. Bax, çox gözəl bir anlayış alınır. İndi AC nədir? AC mediandır. Düz bucaqlı üç bucaqda. Çünki niyə? Düz bucaq təpəsindən orta xəttin digər nöqtəsini birləşdirdi. Onda düz bucaqlı üç bucaqda median hipotenuzun yarısı idi da. Median nə idi? MC. Hipotenuzun nə idi? Yarısı idi. Yəni, bu da nə olurdu?
Bunlarla nə eyni olurdu? Yəni tutaq ki, bura mən bir n desəm, bura da n idi, bura da nə idi, n idi. İndi gözəlliyə fikir verin. Fikrinizi yönəldin ASY-yə. ASY bərabər yanlı üçbucaq oldu. Niyə görə? Bu da n-dir və bura da nədir? N-dir. Burada bir bərabər yanlı üçbucaq var və oturacağı A7-dir. Onda oturacağa bitişik, bucaqlar nə idi? Bərabər idi. Onda bura da 35 olur. İndi fikrimizi yönəltsək bu üçbucağa 2B2B-dən yenidən bu bərabər yanlı üçbucaqdır. Onda burada 35 olur. Onda bir xarici bucaq qonşu olmayan iki daxil bucağın cəmi olduğuna görə cavab neçə olur? 70 dərəcə olur. Belə. Bu suala çox xoşum gəldi və düşünürəm ki, çox gözəl beyin açan sual növüdür. Gələn növbəti maraqlı sual izahlarında görüşərik. Hər birinizə uğurlar.